Hoş gördük, açıq yorum verilişi efirdədir. Studiyada mən Şöhrət Eldəniz olacaq. Nəhayət ki, bütün dünyanın gözlədiyi İranın İsrailə hava zərbələri gerçəkləşdi. Yəni, əslində, İran rəsmiləri, başda Ali Dini Rider Xamneyi başda olmaqla təhdidlər o istiqamətdədir ki, İsrailə cavab zərbələri vurulacaq. Və dünən axşam bu hadisə baş verdi. Təqribən 300-ə yaxın dron, raketlər, balistik və ya yer-yer tipli raketlər buraxıldı İsrail istiqamətinə. İsrail hərbi komandanlığının verdiyi məlumata görə zərbələrin 99% zərərsizləşdirilib və zərbələr daha çox İran ərazisindən və o cümlədən İraq və Yəməndən atılıb təmin raketlər və yaxud da ki, dronlar. İndi hadisələr hansı istiqamətdə gedəcək? Prinsipə itibarilə bu müharibəyə çevrilə bilərmi bu zərbələr? İsrailin zərbəsindən sonra İranın cavab zərbələri və növbəti mərhələdə nə baş verə bilər? Geniş miqyaslı əməliyyatlar, müharibə adlı müharibə ola biləcəkmi? Şəxsən mənim qənaətimə görə vurulan zərbələri bugün İsrail, İran müharibəsi, İran savaşı adlandırmaq da düzgün deyil. İndi görək politoloqlarımız nə deyəcək və təqdim edeyim politoloqlarımızı, siyasi şərhçilərimizi. Elxan Şahinoğlu və Şahin bəy Vəlisoy. Hər ikinizi xoş gördük, dəyərli şərhçilərimiz. Elxan bəy, sizdən başlayaq. Bu hadisəni biz müharibə adlandıra bilərikmi və geniş miqyaslı belə deyək, yaxın şərqdə və bölgədə geniş miqyaslı hərbi əməliyyatlar baş verə bilərmi? Onsuz da ki, nə baş verib, necə baş verib, dünəndən bəri danışılır. Yəni, gecədən bəri danışılır və hamı əzbərləyib nədir. Biz bunu növbəti mərhələn olacaq və bunun adını nə deyək? Bu müharibədir, yoxsa hələ ki, bir-birinə hərbə zorbadır? Yəni, baş verənlər mən də sizinlə razıyam, geniş analizini aparmaq istəməzdim. Elə dünəndən başlayan mən özüm də xeyli fikirlərimi sosial şəbəkələrdə paylaşmışam. Bəli, mən də onun tərəfdarıyam ki, gələcəyə baxaq, görək hadisələr necə inkişaf edə bilər. Açıq aşkar Amerika Birləşmiş Ştatları bölgənin əsas oyunçularından biri müharibə istəmir. Və Amerika Prezidenti Joseph Biden də əslində İsrailin baş naziri Netanyahu-nu inandırmaq istəyir ki, yəni bəsdir, yetər, bu kifayətdir. Sən vurdun, səni vurdular, sənə bir şey olmadı, siz də qeyd etdiniz. Raketlərin 99% havada neytrallaşdırılıb. Kifayət edər bu. Kifayət edər. İran da dayanmaq istəyir zaten. İki ssenari var. Hadisələrin iki istiqamətdə inkişafı mümkündür. Və bu iki ssenarinin də müəllifi, iki ssenaridən birinin də müəllifi İsrailin baş naziri Benyamin Netanyahu olacaq. Birinci ssenari odur ki, bununla kifayətlənməyəcək bu raket zərbələri. Netanyahu da ordusuna tapşırıq verəcək ki, İsrail növbəti həmləyə hazırlaşsın. Bu bölgədə gərginliyi daha da artıracaq və onda müharibənin genişlənməsi ehtimalı da artacaq. İkinci variant odur ki, o variantın üzərində daha çox Amerikada dayanır ki, artıq yəni, İsrail vurdu, İran vurdu və əslində heç-heçə deyil əslində. Çünki İsrail bir raketlə onlarla İranlı generalı öldürdür. İran yüzlərlə raketlə bir nəfər də öldürmədi. Sadəcə 7 yaşlı uşaq biraz yara aldı. O da deyilənə görə artıq xəstəxanadan buraxılıb. Yəni, adekvat cavab deyildi. Amma hər halda, ikinci ssenari də odur ki, bəli, yəni müvəqqəti olaraq hər iki tərəf bir-birinə qarşı hücumları dayandıracaqlar. Amma mən hesab edirəm ki, bu baş versə belə bu müvəqqəti xarakter daşıyacaq. Çünki onsuz da İsrail ilə İran arasında toqquşmalar illərdir davam edir. Bax, fikir verin, Suriyada vətəndaş müharibəsi başlayandan bu yana İsrail sepah generallarını Suriyada izləyir faktı. Və neçə hərbçisini öldürüb Suriya arasında. Düzdür, konsulluğun hədəf götürülməsi, qırmızı cizgilərin açılması idi. Və üstə gəldə bu 15 ildə İsrail xəfiyyələri İranda atom elektrik stansiyalarında çalışan nə qədər alimi öldürüblər. Bu, hamı bilir ki, bunu İsrail kəşfiyyatı həyata keçir. Və İsrailin əsas hədəfi nədir? İran nüvə çalışmalarını əngəlləmək. Əsas Benyamin Netanyahu hökumətin istəyi budur. Və mən hesab edirəm ki, konsulluğun vurulmasının da əsasını bu təşkil edirdi. Mahiyyətin buydu. Bilirdi ki, İran əks həmlə edəcək və müharibə genişləyəcək və İsrailin əlinə də bir bəhanə və yaxud fürsət düşəcək ki, daha sonraki mərhələdə
İranın uranın zənginləşdirilməsinə mane olmaq üçün növbəti İrana zərbələr endirir. Yəni ola bilsin müvəqqəti hal kimi toqquşmalar dayansın, amma mən belə el dilində desə İsrail İrandan əl çəkən deyil. Şahin bəy, Erhan bəy də dedi ki, İsrailin iki mümkün variant versiyası, variantı, iki mümkün variant var. Bunlardan biri Biden'in təklifinə boyun eğəcəklər, ikinci variant bu qarşı duruma daha da dərinləşəcək. Sizin fikrinizcə Netanyahu hakimiyyətə hadisələrin dərinləşməsi, müharibənin qızışması, bölgənin daha da aktiv savaş bir alanına, savaş bir meydanına çevrilməsi sərf eləyir mi? Aziz seyircilərin hər birini salamlayıram. İlk öncə dəvətiniz üçün təşəkkür edirəm, Şöhrət bəy. Mən də Elxan bəyin fikrinlə razıyam ki, bölgəmizdə müharibə olma ihtimalı var, amma bu dəqiqə onu yəni mümkün görmürəm. Bilirsiniz, burada ən böyük məsələ İran özünün yəni bəlkə də bugünkü dünənki davranışlarından cavab kimi göstərir, cavab vermə həmləsi elədi, amma bölgənin bu vəziyyətə gəlməsinin ən böyük səbəbi İsrail özünü bu bölgədə təhlükəsiz hiss eləmir. Bütün problemlərin çoxunun bu kontekstdə davam etdiyini görürük. Bilirsiniz, Amerikada Biden və ümumiyyətlə Avropa ölkələri müharibənin olmasını, hər hansı bir keçici bir gərginliyin də yaranmasını istəmir və bunun da tərəfdarı deyirlər. Bilirsiniz, iqtisadiyyatlarına güclü zərbələr dəyə bilər, bunun bir çox İqtisadiyyatın bilirsiniz əsas dinamiki petrol qiymətləridir. Petrol qiymətlərinin yuxarıya doğru tətiklənməsi ölkələrdə inflyasiyanın artırılmasına gətirib çıxara bilər. Bir çox ölkədə seçki var, Amerikada özəlliklə də çox gərgin seçki kampaniyası gedir və bunların hamısını etkiləyə bilər. Amma mən bir şeyin altını çizmək istəyirəm ki, İsrail özünün bu bölgədə təhlükəsizliyini təmin eləmək üçün bəzi işlərin görülməsini gərəkdiyini hiss eləyir. Və İsrail hökuməti də Amerikanın, Bidenin uzun vadədə uyarılarına baxmayaraq öz müstəqil davranışını ən azından qarşılıqlı bildirmələri olsa da bəzi yerlərdə özünə inisiativ götürür və inisiativlərini də öz çıxarları doğrultusunda istifadə edir. Bilirsiniz, Dəməşqdə İran konsulluğunun İsrail ordusu tərəfindən vurulması da bu İsrail özünü yəni belə deyim, bəzi təhlükələrdən qorumaq adına etdiyini əsas gətirərək bunu etmişdi və ya etdiyini iddia eləyirdi. Burada əsas məsələ bilirsiniz, İsrailin özünü bu bölgədə nə qədər güvənli hiss edəcəyi məsələsidir. Bu dəqiqə görünən odur ki, İsrail çevrəsində çəmbər biraz daralır, İranın o bölgədə aktivliyi başlayıb. Bilirsiniz, Livandakı bəzi güclərin İsrailə qarşı bəzi hərəkətləri artıq saldırıya keçə biləcək bəzi hazırlıqlar içində olması İsrailin özünün təhlükəsizliyi üçün ciddi bir təhlükə hiss eləyir. Ona görə mən düşünürəm ki, irəliyən saatlarda İsrailin tutumu və bu sonuncu saldırılara cavab verib-verməyəcəyi qərarı bir çox şeyin yönünü belirleyecek. Erhan bəy, İran nə qazandı bu hücumdan? Bayram eləyirlər. Bu dəqiqə Tehranda bu dəqiqə bayramdır ki, İsraili yer üzündən sildik. Təbii ki, dırnaq arası siliblər. Tehrandakı bayramı bilirsiniz nəyə bənzədirəm? Bir neçə il öncə futbol üzrə dünya çempionatı keçirilirdi. Dünya çempionatına ilk dəfə çıxış etmək şansını Şimali Koreyada qazanmışdı. Deməli, Şimali Koreya bütün oyunlarda məğlub olmuşdu. Orada da bir avtoritar rejimdir, dünyadan bir xəbərlə. Şimali Koreyada televiziyalarda reklam gedirdi ki, Şimali Koreya dünya çempionu olub futbol üzrə. Bütün oyunları uduzmasına rəğmən. İndi İranda baş verənlər də ona bənzir. Bütün raketlər havada vurulub demək olar ki. Heç bir məntəqəyə gedib çatmayıb raket. Üstəgəl İsrail cəmi bir raketi ilə Suriya konsulunun onlarla İranın böyük generallarını öldürüb. Amma İranda toy bayram ediblər. Qazanc bu, sadəcə bu olub ki, güya öz simasını qoruya bilib sanki. Çünki İsrail hücumu aprelin 1-də həyata keçirmiş. Bu 12 gündə hamı müzakirə edirdi ki, əvvəl nə oldu bu İran nəsə cavab verməyəcək. Bu qədər mi İran belə deyək də ağır vəziyyətdədir, hərbi qüdrəti zəifdir. Və yəni yenə də o Qasım Süleymanı olayı yada salırıq ki,
Amerika'ya da intiqam vədi vermişdi Qasım Süleyman ölümünə görə. İraqda bir iki dənə boş hərbi bazaya raket atdı. O da əvvəlcədən Amerikanlara zəng edirlər ki, hərbi bazamıza raket vuracaq, sən Allah sonra ardını gətirməyin. İndi də oxşar oyun gedib. Deməli, İsrailə raket zərbəsindən öncə Amerikanlara mesaj göndərə bilər ki, İranlılar. Yəni, siz qarışmayın, bir raket də atacaq, yəni bununla da məsələni bitmiş hesab etmək olacaq. Özlə İran da bilməmiş deyil ki, o raketləri dəmir gümbəz, İsrailəndə modern hərbi texnologiyayla çoxu neytrallaşdırılacaq. Sadəcə indi yalancı bir təbliğat gedir İranda ki, güya hədəflərə dəyiblər və güya simalarını qorurlar. Amma simalarının qorumadığını bütün beynəlxalq aləm də gördü. Və hamı da gördü ki, nəyə qadirdir bu İran hərbi meydanında. Və burada nə baş verəcək sonraki proseslərdə? Deməli, İranın maliyyələşdirdiyi silahlı terrorçu qruplaşmalar var. Hezbollah, Hamas, Husilər, onlar da düşünəcəklər. Yəni, bu İran nəyə qadir olduğunu gördülər. İran bu qrupları hər dəfə ölümə göndərir. İsraillə bu qrupları savaşdırır. Özü hər zaman kənarda dayanır. İndi bu qruplarda da düşünəcəklər ki, yaxşı, sən bizi hər zaman ölümə göndərdin. Baxmayaq, bizə pul verirsən, silah verirsən. Amma sənin özün belə çıxır ki, heç nəyə qadir deyilmişsən. Heç nəyə kiçik İsraillə də bacarmaz. Bəlkə də İsrailin elə bu Suriyadakı konsulun vurmasının əsas səbəblərindən biri də bu idi. Yəni İran gücünü beynəlxalq aləmə göstərməsidir. İran ancaq buna qadirdir. Amma sizin konkret sualınıza gəldikdə, yəni elə bir qazancı olmadı. Düzdür, deyə bilərlər ki, tarixlərində ilk dəfə İsrailə güya zərbə endirdilər birbaşa özləri. Amma zərbələrin heç bir hədəfə gedib dəyilmədi axı. Razıyam. Şahin bəy, mənim üçün maraqlı bir məqam da var bu hadisədə. İranın İsrailə zərbəsi İsrailin, rəsmi Təl-Əvivin bu Həmasda apardığı savaşda beynəlxalq təzyiqdən elə bir ki, bir balaca sığortaladı. Nə baxımdan? Yəni, beynəlxalq təzyiq İsrailə xeyli artmışdı. Yəni, Netanyahu hakimiyyətinə. İranın bu zərbəsindən sonra demək olar ki, əksər Avropa və Amerika Birləşmiş Ştatları başda olmaq Avropa ölkələri yenidən İsrailə dəstək nümayiş etdirdilər. Hətta G20-lərin 7-lərdir, 20-lərdir. Onların da toplantısı olacaq dəstəklə bağlı. Və o cümlədən BMT-də də bugün axşam bir toplantı olacaq. İstəyərdim bu məsələyə biraz münasibət bildirəsiniz. Yəni, burada əslində İsrail burada həm də beynəlxalq tərəfindən təzirdən yaxası canını qutardı. Tamamilə haqlısınız. Avropada, ümumiyyətlə, İngiltərədə media bugünə qədər İsrailin tutumunun gerçəkdən də qorxularının səbəbi olduğunu və öz təhlükəsizliyi üçün bir şeylər elədiyi, gərəkdiyi, yəni bugünə kimi iddialarının haqlı olduğunu göstərmə bir şey tablosunu ortaya çıxartdı, yəni bu davranışla. Əlbəttə ki, İran böyük bir tələyə düşdü. Mən düşünürəm ki, İlxan bəy də bayaq dedi, uzun-uzun vadədə gözləyirdilər ki, hər kəs İran nəyəcək? Gerçəkdən ortaya çıxartdığı silahlar, bilirsiniz, İsuzu moped motorundan istehsal elədikləri bu silahları ki, hansını ki, İsrailə qarşı istifadə elədi. Əlbəttə ki, profesional hərbiçilər arasında gülünc yaradır. Amma belə bir şey də var ki, İran özünə atdığı bu silahların qarşılığında İsrailin 1 milyard dollarlıq savunma xərci yaratdığını artıq əsas götürərək belə propagandalarını aparır. Bilirsiniz, Yaxın Şərq çox duyğusal bir bölgədir. Meydan bir çox şeylərin qərarını verir və meydanlarda da öz içində bəzi propagandalar aparır. Amma beynəlxalq arenada bugünkü gündə İran görünən odur ki, uduzdu. Strateji olaraq gerçəkdən İsrailə uduzdu və təliyə düşdü. Yaxın bəy, maraqlı bir məqam baş verdi bu zərbələrdən əvvəl. Çox maraqlı hadisə idi mənim üçün. Yəni, bu zərbələrin indirəcəyini İsraildə bilirdi, Amerikada bilirdi. Amma bununla belə Abdullayana New York-a səfərlə bağlı viza verildi. Həmin ərəfədə Amerika və İran rəsmi nümayəndələrinin açıq və gizli görüşləri təşkil olundu, danışıqları bəlirləndi, bəlli oldu. Sizcə bu hadisədə bir razılaşdırın, bəyək ona eyham vurdunuz, dediniz ki, yəni hücumdan əvvəl Amerikaya demişdi. Amma bütün hallarda bu hadisədə
Mənim fikrimcə İranla Amerikanın və yaxud da ki İsrailin bir gizli razılaşması, danışığı hansısa formada var idi mi və var idisə səbəbi nə idi? Çox maraqlı ki, burada səbəb nə ola bilərdi? Burada Amerikadakı seçkilərdimi? Yoxsa tutaq ki İran daxilindəki bu xaosun hansısa formada mərkəzdən qaçma güclənib onun qarşısını almaqdı? Yoxsa Netanyahu hakimiyyəti zəifləmişdi, hakimiyyətdə güclü təzyiqlər vardı, Netanyahu hakimiyyətini gücləndirmək istəyirlər. Burada bir siyasi tərəfləri varmı? Şöhrət bəy, sizin suala keçməmişdən öncə Şahin bəy bir önəmli bir məsələyə toxundu. Bu, indi bəli, xəbərlər yayılır ki, İran da bu xəbərlərdən öz məqsədi üçün istifadə etməyə çalışacaq. Güya İsrail bu qədər raketi ki, neytrallaşıb, 1 milyard dollardan çox pul xərcləyib. İran onu da öz qələbəsi kimi tərənnüm etməyə çalışacaq ki, görürsünüz, hədəfə dəyməsək belə, İsrail bu qədər pul xərcləyib. Amma sən özün nə qədər pul xərcləmişdin bu qədər raketə? Bunu da açıqlaması əslində lazım. Ona görə Şahin bəylə razıyam. Yəni, bu 1 milyard dollar ətrafında manipulyasiyalar ola bilsin, İran rəsmiləri bundan sonra aparsın. O ki, qaldı konkret sizin sualınıza. İsrailin İranda çox güclü kəşfiyyat şəbəkəsi var. Məhz bu kəşfiyyat şəbəkəsinin xətti ilə 15 il ərzində İranın aparıcı alimlərini öldürdülər. Bu öldürənlər də, killerlər də əslində İran vətəndaşları olub. Amma İsrail xəfiyyəsi ilə bağlı olan şəxslər. Yəni, çox güclü şəbəkəsi mövcuddur. Və mən hesab edirəm ki, ola bilsin, İsrail şəbəkəsi İran ordusunun yüksək zabitləri içərisindən də belə idi, şaxələnib və kifayət qədər məlumatlar da əldə etmək imkanına malikdirlər. Və təsadüfü deyir ki, bəli, siz də qeyd etdiniz. Yəni, əslində, saatına qədər deyirdi ki, Amerikada, İsraildə İran nə zaman hücuma keçə bilər. Yəni, artıq 12 saat ifadəsi işlənir ki, 12 saat ərzində İran hücuma keçməyə hazır. Demək, bu sırf kəşfiyyat məlumatları əsasında bu xəbərlər yayılırdı. Amma mən bunun bir, belə deyək, əvvəlcədən razılaşdırılmış oyun olduğu ona hesab etmirəm. Düzdür, bayındır, sosial şəbəkələrdə də belə fikirlər səslənir, bir danışılmış hücum və əks hücum idi. Yaxşı, əgər danışılıbsa, İsrail İranın konsulluğuna raket zərbəsi indirib. Onlarla İranlı zabit general öldürülüb. Axı, bu razılaşmış oyuna bənzəmir. İran, bəli, Amerika İranla münasibətləri çox da gərginləşdirmək istəmir. Və Amerika uzun illərdir, əvvəlcə Qətər üzərindən, hazırda isə Oman üzərindən İranla danışıqlar aparır. Bu da sirr deyil. Hazırda Oman vasitəçidir. İran və Amerikalı rəsmilər və diplomatlar Omanda görüşürlər. Və sonra hadisələr fonunda İranlı diplomatlar Omanda Amerikalı diplomatları o çatdırmışdılar ki, yəni İsrail bu zərbəni indirib, biz də zərbəni indirəcəyik. Amma bu elə zərbə olacaq ki, yəni müharibə daha böyük miqyas almasın. Miqyas almasın. Çünki bax fikir verir, zərbələrdən sonra İran rəsmiləri bir ağızdan deyirlər ki, hə məsələni bitirdik. Yəni, İsrailə sanki mesaj göndərirlər ki, bax, daha vurmayacaq səni. Sən də bizi vurmayacaq. Baş qərargah rəisi Baqiri dedi. Yəni, rəsmi dedi ki, biz yekunlaşdırdıq hadisəni. Bəli, həyətdə ki, iki uşaq davə edir, bir-birlərinə daş atırlar. Biri daş atır, o biri atandan sonra. Bax, mən atdım, gəl birbirimizə daş atmağı dayandıraq. Amma İsrail bilinmir, İsrail əl çəkən deyil. Çünki İsrail istəyir ki, İran, o proksi qüvvələr ki, biz deyirik əslində terrorçu qruplaşmalar, Hamas, Hezbollah, Husilər. Əsas İsrailin tələbi İran onları maliyyələşməyə və silahlandırmağa dayandırmasıdır. Və bundan əl çəkərsə, bəlkə İsrail də İranın yaxasından əl çəkər. Amma nə qədər ki, İran bu silahlı qruplaşmalara maliyyə dəstəyi verəcək, silah verəcək, çünki onlar da əsas hədəf kimi İsraili götürürlər. Fikir verin, Husilər İsrailə daxil olmayan bir Husilər üzr istəyir. İranla Husilər bircə İsrailə daxil olmayan bir gəmini dünən həbs ediblər. Və yəni Portuqaliya bayrağı altında üzən gəmidir əslində. Yəni, bu qruplaşmalara İran qərar verməlidir. Bundan sonra dəstəyi davam etdirəcək yox. Mən hesab edirəm ki, İran bu siyasətindən əl çəkən deyil. Bu siyasətindən əl çəkməyənizə də özünə problemlər yaradacaq. Çünki Amerika və İsrail İrana təzyiqləri davam etdirəcəklər. Düzdür, Amerika çox çalışır ki, İsrail növbəti həmlə həyata keçirməsin ki, Amerika da işə qarışmasın. Çünki Netanyahu hədəflərindən biri nədir, bunu da açıq demək lazımdır. Netanyahu Amerikadakı seçkilərin nəticələrini də gözləyir və ümid edir ki, Donald Trump prezident seçkisində qələbə çalacaq.
Son hadisələr də Donald Trump'ın əlində də oynayır əslində. Onun reytingini artıra bilən. Çünki Donald Trump prezident olduğu illərdə İsrail'e bir mənalı dəstək verir. Və məhz onun qərarıyla Amerika səfirliyi Tel Aviv'dən Quds şəhərinə köçürüldü. Bu çox böyük Müslüman Ərəb dünyasına böyük rezonans da oldu. Bu arada Türkiyə mövqeyi barədə də bir neçə kəlmə fikirlərimi deyim. Elə onu soruşacaqdım. Sən Elxan bəy, onu soruşacaqdım elə. Yəni bu məsələdə Türkiyənin və Azərbaycanın mövqeyiniz olmalıdır. Maraqlı sualdır, aktual sualdır. Türkiyəyə gəldikdə İsrail Qəzzaya hücuma başladıqdan sonra Türkiyədə anti-İsrail şuarları, açıqlamaları, anti-İsrail mövqeyi daha da gücləndi. Daha da güclü Netanyahu'nun qatili adlandırdı Erdoğan və deyik. Amma mən indi hiss edirəm ki, bu İsrail-İran gərginliyi fonunda Türkiyədə çox da İsraili belə də lənətləmirlər, tənqid etmir. Niyə? Çünki əslində İrandan da, İranın siyasəti də narahatlıq doğurur Türkiyədə. İranın Bəşər Əsədə verdiyi dəstək və İsrailin vurduğu konsulluq binası əslində hərbi bir mərkəz idi. Silah-sursat çatdırırdı Əsəd rejiminə. Bu da Türkiyənin maraqlarına zidd idi. Düzdür, Türkiyə nədən narahatdır? Türkiyə narahatdır ki, İsrail İranı Suriyanın gündə sala bilər. Misal üçün, Suriya indi nə gündədirsə parçalanan vətəndaş müharibəsi, qarşı durmalar. Türkiyə bundan narahatdır. Amma Türkiyə İran siyasəti də xoş qarşılanmır. İranın PKK-ya verdiyi dəstək, Əsəd rejiminə verdiyi dəstək, bunlar da narahatdır doğurur. Amma bütün hallarda Türkiyə müharibənin dayandırılması istəyir. Azərbaycana gəldikdə, Azərbaycana gəldikdə İranla münasibətlərdə xeyli suallarımız var, hamımız da bilirik. İsrail açıq deyə tərəfdaşımızdır. Neft satırıq, hərbi texnika alırıq. O hərbi texnika bizə faydalı oldu 2-ci Qarabağ müharibəsində. Biz qarışmırıq məsələlərə və bölgədə gərginliyin azalmasını istəyirik. Bu saatlarda Azərbaycan Xarici İşlər Nazirində müvafiq bir bəyanatı olmuşdur. Amma İran çox yanlışlar etdi Azərbaycana qarşı. Bu çox yanlışlar etdi, strateji yanlışlar etdi. Azərbaycan əleyhinə təbliğat, siyasət, Zəngəzur əleyhinə verdiyi açıqlamalar son vaxtlar, Ermənistana daşınan hərbi texnikalar. Bütün bunlar indi bugün, yəni bugün bunlar İrana ünvanlanası suallardır. İran deyək bütün dövlətlər neytral qalsın, amma bizim suallarımız var İranın siyasəti ilə bağlı. İndi bir məsələyə də toxunum. Şahin bəy deyəsən qeyd etdi fikirlərində ki, qərb ölkələrə də münasibət bildirir. Mən Fransa Xarici İşlər Nazirinin açıqlaması diqqətimi çəkdi. O da İranın İsrailə zərbələrini qınadı və dedi İsrailə dəstək verəcək. Yaxşı sən İsrailə dəstək verirsən sizə. Ermənistan məsələsində İranla niyə həmrəyliyi nümayiş etdirirsən? Fransanın Ermənistandakı səfiri açıq demişdi ki, Fransa İranla bütün məsələlərdə fikir ixtilafı içindədir, ancaq Ermənistan məsələsində əməkdaşlıq edir. Və mən istisna etmirəm ki, o İran təyyarələri ki, hərbi yüklər daşıyırdı Ermənistan, onun içində Fransanın hərbi texnikası da olur. Üstəgə hələ Hindistanın özü də İran üzərindən daşıyırdı hərbi texnikalar. Əgər İran-İsrail münasibətləri gərginləşərsə, Fransa və Hindistan da artıq İranla bu məsələlərə, bu münasibətlərinə yenidən baxmalıdır. Çünki İranla münasibətləri olsa da Hindistanın özündə çox, İsraillə çox sıx tərəfdaşlıq münasibətlər var. Digər tərəfdən indi dünyanın başı bu məsələyə qarışdığına görə biz də öz məsələlərimizi sürətlə həll edə bilərik. Bu Ermənistanla, bu Zəngəzur dəhlizi məsələsi də İran çox bizə mane oldu bu məsələdə. Bu məsələlərin də mən hesab edirəm ki, Azərbaycan üçün müəyyən mənada bu siyasətin aktuallaşmasına ehtiyac var. Şahin bəy, sonuncu sualı da sizə verim, yekunlaşdıralım. Bu sual nədir? İran adətən, tutaq ki, İsrail, Amerika kimi ölkələrə gücü çatmayanda qonşularına hədə qorxu gəlir və qonşularına, belə deyək, sadə sıravı insan bir cəmiyyətin nümayəndəsi kimi desək, qonşularına hədə qorxu gəlir, onlara ziyan verməyə çalışır. Bu hadisədə İranın Azərbaycana münasibətində hər hansı bir dəyişiklik ola bilərmi? Və Pürüstəki İran Müdafiə Naziri də bir bəyanat verdi ki, və qonşu ölkələri, çox şüman ki, Azərbaycanı nəzərə tuturdu ki, hədə qorxu gəldi ki, kim İsrailə dəstək versə və öz ölkəsindən həmin ölkələrə, belə deyək, Avropada, indi İsraildə, Amerikada, onlara bir üçüncü bir imkan yaratsa ki, İrana qarşı hansısa bir həmlə eləsinlər, ciddi zərbələr alacaqlar. İranın Azərbaycan bu tavırda Azərbaycana münasibətdə hansısa bir belə deyək, yanlışlıqlar, növbəti yanlışlıqlar ola bilərmi?
Və Pürüstəki Bəyək Şahin bəy də dedi, elə hadisələr də onu göstərir ki, Fransadır, yaxud da ki, Amerika Birləşmiş Ştatlarının hərbçiləri oturublar Ermənistanda. Əgər belə bir təhdid olacaqsa, ilk oradan olacaq. Oranın adını niyə çəkmirlər? Şöhrət bəy, bilirsiniz, sonuncu mövzudan başlayayım. Ermənistan mövzusu olanda bizə qarşı olan bütün ölkələr öz arasında nə qədər də kavgalı, çəlişkili bir davranış içində olsalar da, öz aralarında Ermənistan mövzusunda anlaşa bilirlər. Bu, İran da bunların içinə daxildir. Bilirsiniz, İranın bir narsist karakteri var. Siyasətə bilirsiniz, narsizm daha çox fərdlərə şamil edilsə də, devlətlərə də şamil edilir. Burada İrana bunu tam deyə bilərik. Çünki İran ona yaxın olan ölkələrə zarar verərək, əli çatan ölkələrə zarar verərək özünü öz güvəndə hiss edir və öz güvəninin səbəbi yaxın çevrədəki ölkələrə təhlükə yaratmaqla qazanıb. Bilirsiniz, İranın bugünkü rejimin ayaqda qalmasından böyük səbəblərindən biri də İsrailə düşmənçilikdir. İsrail düşmənçiliyi ilə rejim ayaqda qalır. İsrailə əli çatmayanda əlbəttə ki, ən yaxın qonşusu olan Azərbaycana qarşı çox saldırı içində olur. Bu siyasi arenada da olur, hərbi arenada olur. Bundan başqa uzun vadədə Azərbaycanın içində bilirsiniz, rejim uzantıları Azərbaycanın içində bir şəbəkə qurub. Və yax, çox gözəl dedi İlham bəy. İlham bəy əslində İranın içinin strukturunun necə idarə olunduğunu özü gözəl anlattı. Mən sadəcə bir şeyin altını yenə vurğulayım ki, İranın içində geniş şəbəkə sistemi var. Başqa ölkələrin, böyük dövlətlərin istihbarat sistemləri çox, çox gözəl çalışır. İsrail də ona daxil. Amma Azərbaycana, İranın özü Azərbaycanın içində rejim uzantılarının bir şəbəkələrini qurub. Bu, Azərbaycanın içində, bilirsiniz, gizli bir qurulmuş təşkilat deyil. Uzun vadə bunlar açıq şəkildə mədəniyyət evləri altında falan, bilirsiniz ki, uzun vadə fəaliyyət göstərdilər. Azərbaycana qarşı İranın xislətində dəyişiklik olacağını mən gözləmirəm. Çünki Azərbaycanın bir daşının üstündə müstəqil bayrağının dalğalanması İran öz devlətçiliyi üçün təhdid kimi görür. Və bunu bilirsiniz, sadəcə bugünkü İran rejimi deyil. Mən bugün sabah tezdəndən bu onların pəhləvi, bu Amerikada olan pəhləvinin bir deməcini oxudum. Onlar da bugün aktivləşiblər və İrandakı rejimə talib olmağa çalışırlar və İranın bugünkü rejiminin davranışını və İsrail dövlətinə qarşı tutumunu qınamağa başladılar. Bunların hamısının fərqli düşünməsinə baxmayaraq, mən Azərbaycan mövzusuna bağlamaq istəyirəm. Pəhləvilər və onun çevrəsində olan o Nova İran dedikləri, yeni İran partiyasının bu təmsilciləri belə Azərbaycan mövzusunda yəni bugünkü rejimdən heç bir şeylə fərqlənmirlər. Bəli, hələ hətta gerçəkdir. Media qurumları, hətta transmilli media qurumları belə onların təbliğatını daha çox aparır, nəinki tutaq ki, etnik, İrandakı o etnik azlıqların hüquqlarını. Bu məsələdə mən də sizinlə razıyam. Yəni, heç bir fərq yoxdur. Çox sağ olun hər ikinizi eşitdiyimizə görə, dinlədiyimizə görə minnətdarım. Xatırladım ki, studiyamızın qonaqları siyasi şərhçilər Elxan Şahinoğlu və Şahin Vəlsoydu. Minnətdarım hər ikinizə. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Görüş var. Növbəti qonaqlarla bu məsələnin müzakirəsini davam etdirəcəyik. Bir iki dəqiqəlik fasilə verək, yenidən başlayacağıq. Yorumda var ne geyler? Anladın!